Assalamu alaikum, mənim adım Özbek. Mən Data Oku Mərkəzini Robototexnika kursunda okuyma. Birə gəlgəmə 3 ay boldu. Mən 3 ay davamında 15-dən artıq robotlar yasadım və Arduino konstruktorunda 20-dən artıq proyektlar zöttüm. Mən hazır özümə ən yakın proyektimi göstərəm. Bu Arduino, bu Simula Jumper, bu Knopke, bu Red Breadboard. Bu svetodiodla, nəvəc, rezistor. Mən işi svetodiodların yaxşı üçün kod düzgən mən. Bu kodunu girizməsə, svetodiodla yanmıdı, animasiyam etmidi. Əgər kodunu yazsa, şu işi animasiya boladı. Yanıbam ölçədi. Qızıl knopka prizak rüsk etdədi. Buna. Əgər prizak rüsk etməsə, inaşı 3 dana rəng yanmıdı. Əgər yansa, prezaq rüsqə bolğan balaz. Yenə. Mən belə gəlməsim nə əldin, robotun şətik basaşını, kod girizişini bilməsədim. Şöyrə gəlgəmdən ki, robot girizişini örgəndim camadaşlarım bilə. Bilmək yerlərimi ustazımdan soradım. Şu robota ki, kodları girizib yürüttik. Mən belə gəlməsim nə əldin, bunları bilməsədim. Robotları yasab, şulara kod ötürgəndən ki, bu mənə zavuklu məşğulatım bolub qaldı. Mən o liman yaz kitatını yaxşı ötürdüm.